Gülləş Azərbaycan idmanının milli sərvətidir və bu sərvətin ölüm döşəyinə salındığını görmək ən azı təəssüf doğurur. 15 yaşlı gülləşçilərən Avropa çempionatına sifariş ərizəsi göndərib idmançıları yarışa yollamamaq Yeni yetişmə psixologiyasına vurula biləcək ən ağır zərbədir. Gülləş Federasiyamız Bolqarıstanın paytaxtı Sofiyada keçirilmiş qitə birinciliyinə sərbəst güreşçilərin iştirak vərəqəsini göndərsə də, sonradan məlum olub ki, bəhədlərimiz yarışa yollanmayıb. Federasiyadan rəiya bildiriblər ki, pandemiya dövründə zallar bağlı olduğu üçün sərbəst güreşçilər vaxtlarını sərbəst keçirib və çempionatə hazırlıqlı olmayıblar. Nəticədə bu mənzərə meydana çıxıb. Avropa çempionatının yekunlarının əks olunduğu cədvəldə sonuncu yeri Kosova kollektivi ilə bölüşürük. İlk üçlükdə isə Rusiya, Ukrayna, Ermənistan və 3 nöqtə. Görünür 15 yaşlı uşaqları yarışa göndərmək də Olimpiadaya vəsiqə qazanmaq qədər çətin məsələyə çevrilib. Axı bu uşaqlara güləş döşəyində yuxulamağı indidən öyrətmək lazımdır. Hesab edin ki, gələcəyin Hacı Əliyevləri, Toğrul Əskərovları 15 yaşında ikən texniki məğlubiyyət aldı. Məğlubiyyətin böyüyü, kiçiyi olmur. Güləşdə kürəyin döşəyə dəydisə, deməli uduzmusan. Biz gələcəyimizi uduzmaq istəmirik. Əcəb boğucu fəndə düşmüşük.